Deməli uşaqlar biz hesabatımızı verəndə film izləmişdik, film izləmişdik. Hansı film izləmişdik? Sizə demişdim ki, filmin müzakirəsi təşkil edəcəyik ki, biz həmin filmdə izlədiyimiz uşaqların həyatı, keçmiş yaşam dövrü və bugünkü dövrümüzlə müqayisə aparacaq. Oxşar fərqli cəhətlərini özümüz üçün aydınlaşdıracaq. Filmi axıra qədər izlədik, düzdür? Yaxşı, film nə haqqında idi? Nədən gedir söhbət? Orada kimi gördük? Kimlərin həyatına toxundu film? Əsas baş qəhrəmanımız oğlan idi, düzdür mü? Adı nə idi oğlanın? Oğlanın adı nə idi? Mahir. Nadir? Mahir. Mahir. Deməli, Mahir adlı oğlanın həyatından bəhs edir. Uşaqlar, o dövrdə nə baş verirdi? Hansı zaman idi? Hansı zaman idi? Evə lazım olan ərzaqlar həmin talonla alınır. Növbəyə dururdu insanlar səhətinizdə, dükanların qabağında. Bəlkə bir sırası çatsa, o filmdə özü şahidi olduz da, sıraya düzülürlər, talon verirlər, çörək götürürlər. Bəli, çörək də gəldi, yağdı, çay da. Bir dəfə kişi, kimi sıra, yəni, sıralarla 22 ilə 23 yazıdır. Sıraya görə də növbəsini yazıb ki, sıralansın. Aha, səkinə buyur. Orada olan çalışmamı gitmişdi, orada qoca kişi ona çömək çalışır. Aha, həyə talonu girmiş. Ən axırda talonu kitabın arasında qoymuşdur, orada tatlı. Kağızı tatlı. Bəs yaxşı, əvvəl çörək almağa gedərdə, orada kağızı itmiş vaxtdır. İnandıra bildim ki, onun talonu var idi. Bəli. İnandıra bildim, bilmədi. İnandıra bilmədi. Elə bilirlər ki, nə uşaq özü bəhanə edir ki, ona talonsuz çörə versinlər, düzdür mü? Amma yekunda uşaqlarla sonra əhələn uşaqları bitmədi. Bax, o filmi izləyəndə gördük ki, o oğlanın atanası yanında yox idi, bir qorxun qoca baba dilə gedirdi. Baba, daha harada idi baba? Qorşaydı. Baba, harada idi o gedirdi? Məsciddə. Məsciddə. Məsciddə, namazda. Sonra kişi gəlir. Növbəli danışa. Sonra oğlan onun yanına gedəndə, onun atası dedi ki, sən burada nə işin var, sıx sıra mən gələcəm sən. Aha, doğru. Mən gedirdi başqa bir yerə, ayağını yanmışdı, başqa kimsən... Qazını gəlir, bura çıxır. Bəli, ayaqqa verir. Elif, nəsə demək istəyirdin, qızım? Nəsə demək istəyirdin sən? Bax, o oğlanın deyək də, o mahirin. Keçmiş zamanda gördünüz insanlar yaşayış həyatını, giyimini, düzdür və həşəcə tərzini, düzdür? Mən bizə həşəcə tərzini, bu qədər axtarıb. Yaxşı, bəli, indi bugün biz hər şeyə rəngi şəkildə baxırıq. Keçmişdə filmlər, axtara çəkdirirdi, rəqlənmə sistemi yox idi, bu doğrudur. Yaxşı uşaqlar, bu dövrün uşaqları ilə bizim, bax, bu indi siz də uşaqsınız. Sizin aranızda hansı fərqləri gördünüz? Yaşam fərqi. Yaşam fərqi bizim. Məsələn, yaşamımızda nə kimi fərqlər var? Görün, Rahim. Nəfrət gördüm, bax, o vaxt uşaqlarla sizin aranızda nəfrət var? Aha, əlini qaldırmışsın, bax, uzun. Yaxşı, sən düşün, Elif də görün. Əvvəlcəm, onlar pulu yox idi. Ha, onlar pulla, deyək ki, alışveriş edəmdə biz pulla alışveriş edəmdə, düzdür. Aha, bu bir fərq, əyləş. İslam başqa? Mən onların geyimi fərq edim. Geyimlər fərq edir, bəli, doğrudur. Biz sadəcə onları lentə alanda ağqarası görürük. Bax, o vaxtı o insanların da geyinib, onlara bütün rəngi olurdu, yarmaq da yaşı olurdu. Biz indi nə qədər rəngi görürsək, o insanlar da rəngi görürüz. İcazə verin bir dəqiqə. O vaxtı da insanlar hər şeyi görürlər. Bizim ki, geyin rəngdə, biz indi nəyə necə görürsə olabilir. Sadəcə onu lentə alıb gələcək nəsələr ötürən, yəni filmləşdirəndə, filmlərin o texnologiyalar inkişaf elədiyi devir deyil ki, filmlərin rəngi çəksinlər. Başa düşdür qızı, fərq olmayı. Amma rəngi axqara, bəli, o dövrün filmləri, çəkişlər axqara, bilmən isə rəngdir, bəli, bu rəngdir, əyləş. Adəniz də görürsün sən? Onun yaşamında oyuncaq yox idi. Nələ mən oynayırdı, aynən? Oyuncaq yerdir, əlindəki donlar, qızlar, önünü baxdı, göz, ağız çəkildi, sonra onu da ayaqlanıb bilirdi ki, oyuncaq. Özləri çox qulaq, bəli, dizlərində orasını O vaxtı məktəb var idi, qızım, çox adam müharibə dönmədi deyə, yanaşdırır övladı, məktəbə gözləmir, yalnız çox imkanlar yəni övladlar təhsil alır, doğrudur. Məncə də görək başqa nə demək istəyirdin? Aynən.
Uşaq var idi, ha. Gəldi pisoğlu acına yemişdi. Gəldi nə yemişdin? Gəldi pisoğlu idi qalanda. Acıqdan çıxalanda bəli, acılı çox olurdu. Bəli, dedi ki, müharibə dövründə acılı çox olurdu. Elif də göndərmək istəyirdi. Bəli, o da gəldi o acılı əlini, bir əlini aldı, sonra əlini stolun üstünə sildi. Bəli, niyə gəldi yeri, niyə çörək yemirdi? Niyə çörək yemirdi? Düzdür. Bu da nə demək olur? Dolayısıyla dərslərimizi hər gün az vaxtı,
az-az verilərdən vaxtında yerinə yetirsək, dərslərimiz yoxluq çoxalmaz və bizim üçün sonra nə olar? Yaxınca daha boyda görünməzdən asan olar. Bəli, sizin hər birinizə uğurlar arzulayıram. Allah ömrümüzdən müharibələrini, çətinliklər uzaq eləsin, xalqımızın zəhmət qara buludları çəksin. İnşallah həmişə hər bir bölgəmizdə, hər bir diyarımızda, dünyanın hər yerində bütün uşaqlar xoşbəxt olsun, xoşbəxt böyüsünlər, rahat böyüsünlər, tüm əmnamanlıq şəraitində böyüsünlər. Bunu arzulayıram. Və sizə demişdim ki, o filmin mahnısını nə edirik? Əvvəlləmişik. Oxuyaq mı?